Hərbi Şəkini izləyirsiniz və hal-hazırda biz həftəlik buraxılışımızın bir digər bir hissəsinə keçmişik. Bu isə qonaq bölümüdür. Qonağımızla isə biz maraqlı bir mövzunu müzakirə edəcəyik. Həftə ərzində belə bir sujet əməkdaşlarımız hazırladılar. Belə ki, İtaliyada zəlzələ baş verdi və bu zəlzələdən 48 saat əvvəl əhaliyə xəbərdarlıq olundu ki, zəlzələ təhlükəsi olacaq və buna görə də tələfat və itki minimum şəkildə yaşandı. Məhz bu məsələdən dolayı biz də bir araşdırma etdik. Görəsən, əgər dünya təcrübəsində zəlzələni əvvəlcədən müəyyən etməyə, proqnoz etmək mümkündürsə, bəs bizdə niyə proqnoz edilmir? Vaxt bu mövzu ətrafında həm sujetimiz olacaq, həm də qonağımızla, mütəxəssislə mövzunu geniş şəkildə müzakirə edəcəyik. Düşünürəm ki, bu mövzu hər kəs üçün maraqlı olacaq. Qonağımız artıq studiyadadır. Şəki Geofizika Rəsədxanasının müdiri Aydın Abbaslı bizimlə bərabərdir. Xoş gəlmisiniz, axşamınız xeyir olsun. Sağ olun. Qeyd etdiyimiz məsələ ilə bağlıdır elə ilk sualımız da ki, məhz bu xaricdə belə bir hal yaşandı, əvvəlcədən proqnoz verildi. Düzdür, buna inananlar da oldu, inanmayanlar da oldu, fərqli şərhlər və müzakirələrə səbəb oldu. Ancaq hər halda itkilərin az olması səbəbindən dolayısıyla buna inananlar çox oldu. Həm də insanlar daha çox müsbətlərə inanmaq istəyirlər, bəlkə də bundan irəli gəlir. Hər halda mütəxəssislərin belə bir xəbər verməsi mətbuatda dolaşdı. Siz mütəxəssis kimi nə deyə bilərsiniz? Əgər dünya təcrübəsində bu mümkündürsə, niyə biz də zəlzələdən sonra həmişə xəbər veririk? Ümumiyyətlə, dünya təcrübəsində zəlzələnin konkret proqnozu mümkün deyil. Amma İtaliyada baş verən zəlzələnin gücü birinci magnitudası, birinci 6.1 oldu. Bu zaman bu zəlzələdən sonra, yəni birinci təkanda insan tələfatı olmamışdı və bu birinci təkanda vaxtı əvvəlcədən bilinmirdi. Seismik zonadır, ümumiyyətlə İtaliyada, Azərbaycanda, Türkiyədə. Amma birinci təkanın haqqında konkret proqnoz. Proqnoz deyəndə nə nəzərdə tutulur? Yəni, ayın tarixi, saatı, yer, məkan və bir də baş verəcək zəlzələnin heç olmasa ən azı və yaxud da ən çoxu gücü. Belə, bu proqnoz bu üç suala cavab verməlidir. Yəni, İtaliyada baş verən birinci zəlzələ 6.1 magnitudu alır. Bunun proqnozu verilməmişdir. Bəli, verilməmişdir. Amma əhali, burada da dağıntılar az olmuşdu. Əhali arasında məncə ölüm halı olmamışdı. Ölüm halı olmamışdı, yaralananlar olmuşdu. Və bu zəlzələdən sonra adətən bir zəlzələ baş verəndən sonra ikinci və üçüncü təkanları gözləyirlər və bilinmir ki, bu ikinci təkan birincidən çox olacaq yoxsa az olacaq. Həmişə ehtimal deyirlər ki, ola bilsin ki, çox olacaq. Adətən, əsas bir hiss olunan güclü təkandan sonra bir neçə təkanlar, aftershocklar baş verir. Bunların da vaxtı bilinmir. Bunların da vaxtı bilinmir. Amma 6.1 zəlzələ baş verir. İndi ehtimal var ki, 6.1 də ola bilər, 5.5 də ola bilər, ondan sonra 7 də ola bilər və əhali oranı tərk etmişdi artıq. Və 48 saat sonra, bu 8 saat sonra da ola bilərdi. 48 saat sonra ikinci təkan baş verdi, 6.9 gücündə. Bu, əvvəlkindən daha güclü idi və dağıntıların miqdarı artıq xeyli artdı. Amma əhalinin orada olmaması səbəbli. Tələfat baş vermədi. Amma, yəni, siz bunu bu şəkildə izah edirsiniz. Bəli, bəli. Əslində, birinci daha az olmasına baxmayaraq tələfat oldu, ancaq ikinci daha güclü olmasına baxmayaraq tələfat yaşam az oldu. Bəli, çünki əhali oranı tərk eləmişdi. Siz bunu bu şəkildə edirsiniz. Bəli, bəli. Birinci təkanında proqnozu olmayıb konkret. Uzun müddətli proqnoz ola bilər ki, məsələn, İtaliyanın mərkəzində yaxın 2 ayda zəlzələ güclü təkan ola bilər. Bax, bu formada buna uzun müddətli. Amma konkret ayın tarixi ilə, yeri ilə və zəlzələnin gücü ilə 3 suala cavab verən proqnoz konkret, hələlik yoxdur. Amma məsələn, 1 ay, 2 ay sonra zəlzələ ocaqları aktivləşib və burada zəlzələ gözlənilir deyə bir proqnoz vermək mümkündür? Ümumiyyətlə, o da dəqiq olmur. Amma elə, həmən o uzun müddətli proqnozlar siz deyən kimi izləndir, seismik rejim izləndir və görürlər ki, getdikcə zəlzələlər baş verir və onların içərisində güclü təkanların sayı artmağa doğru gedir. Onda deyirlər ki, yaxın bir ay müddətində, ya ay yarım müddətində və yaxud da heç olmasa 10 gün müddətində ola bilər. Deməli, bunu dünyanın müxtəlif yerlərində olduğu kimi Azərbaycanda da bunu müəyyən etmək mümkündür. Bəli, təqribən müəyyən etmək mümkündür. Bəs niyə görə biz həmişə zəlzələdən sonra bu haqda danışırıq və deyirik ki, bu təbii fəlakətdir, bunu əvvəlcən demək olmaz. Yəni, konkret demək olmur da. Bəs niyə
niye biz məsələn, biz çıxıb efirdə bir ay, iki ay əvvəldən belə bir proqnozla çıxış etmirik ki, yaxın vaxtlarda, məsələn, bir ay, iki ay ərzində bunun vaxtı dəqiq deyil, amma zəlzələ təhlükəsi filan ərazilərdə gözlənilir. Niyə bu proqnozla biz heç vaxt çıxış etməmişik? Çünki bu proqnoz, bilirsiniz, dəqiq olmur da. Yəni ki, həmin o siz deyən kimi hiss, ehtimal, hamısı ehtimallandır. Yəni ki, dəqiq olacaq məsələsi yoxdur. Ola bilər ki, tutaq ki, aktivlik müşahidə olunur ocaqlarda, amma siz mütəxəssis olaraq fikirləşirsiniz ki, məsələn, iki ay ərzində burada zəlzələ olacaq, amma heç ümumiyyətlə zəlzələ olmasın bu müddət. Bəli, belə də ola bilər. Ona görə də əhalini... Bu səbəbdən dolayı mı əhaliyə məlumat? Bəli, yəni ki, əhalini narahat eləmək, qeyri-dəqiq məlumatla, ehtimalla cəmiyyətə, əhalinin narahat eləmək olmaz. Amma digər tərəfində fikirləşsə, bəlkə də bu məlumatı verməklə kimlərinsə sığortalanması faktını biz yox, ortaya qoya bilərik. Yox, bu məlumatın gizlənməsinin nə əhəmiyyəti var ki? Nədən sığortalanacaq? Kim sığortalanacaq və nədən sığortalanacaq? Yox, insanlar canlarını qorumaq üçün müəyyən tədbirlər görə bilərlər. Görə bilərlər, amma əgər bu ehtimal özünü doğrultmasa necə? Yəni ki, dəqiq proqnoz yoxdur. Və bu cəmiyyəti bundan isə həm cəmiyyəti narahatlaməyinə dəyməz. Aha, deməli, bizim yerli mütəxəssislər qeyd edirlər ki, zəlzələ ilə bağlı dünyanın heç bir yerində dəqiq proqnoz yoxdur. Ancaq sujetə gəlin, baxaq, görəsən, vəziyyət əslində necə olub və dəqiqmi proqnoz verilib, yoxsa elə bu da sadəcə deyilən bir söz idi, təsadüfən yerinə yetdi. Sujetdə söyləyəcək. Elə bu anlarda Şəkidə zəlzələ baş verdi və hazırda da titrəyişlər davam edir. Bu hadisələr hələ də gözümüzün önündədir. 2012-ci il Zaqatala, 2015-ci ildə Şəkidə baş verən zəlzələlərin fəsadları indiyə dək aradan qaldırılır. Bax, sənə qalma, şöyle bax, yenə olmaqdadır. Görürsünüz, baba, hamısı daşdı, çalacaqlar. Ölkədə isə seismik aktivlik yenidən artıb. İlin əvvəlindən etibarən ölkə daxilində 3606 təkan qeydə alınıb ki, onların da təxminən 14-ü hiss olunub. Qonşu ölkələr sərhədindən götürdükdə 6000-dən çox zəlzələ baş verib. İlin əvvəlindən hələ də davam edir. Elə gün olmur ki, Azərbaycanda 3 dənə, 5 dənə, hətta bir də aktivləşmə gedir, görürsən 15-20 dənə yeraltı təkanları olur. Son günlər baş verən təbii fəlakətlərin fonunda İsmayılının Kürdmaşı kəndində ilanların kütləvi şəkildə üzə çıxması da zəlzələ ehtimalını gündəmə gətirdi. Hazırda ölkə ərazisində də seismik cəhətdən ən aktiv bölgə Şamaxı-İsmayılı zonası hesab olunur. Ancaq güclü zəlzələ ehtimalı hələ ki yoxdur. Şamaxı-İsmayılı zonası həmişə öz aktivliyini saxlayır. Yəni, orada olan zəlzələrin sayı da, orada ayrılan enerjinin gücü də digər seismogen bölgələrə nisbətən daha aktiv olur. Avropada da zəlzələ ocaqları aktivləşməyə başlayıb. İtaliya 6.6 bal gücündə zəlzələ ilə sarsıldı. Ancaq həmin zəlzələnin 48 saat öncədən təxmin edilməsi və heç kimin burnunun belə qanamaması zəlzələdən qabaqcadan xəbərdar ola bilərikmi sualını yenidən gündəmə gətirdi. O cihaz heç vaxt heç nə göstərmir. Yəni, olacaq, olmayacaq söhbəti yoxdur. Cihaz sadəcə o parametrləri ölçür. Ondan sonra yerdə qalan məsələlər və digər tədqiqatlar, o araşdırma nəticəsində alimin, yaxud mütəxəssisin o öz fikridir. Zaqatala zəlzələsidir. Sonra ayın deməli, may ayının 7-sində baş vermişdi 2012-ci ildə. Ayın 14-ündə hətta mən Fövqəladə Hallar Nazirliyinin orada o palatka ki qurmuşdular o ştabda məruzə eləyəndə dedim Şəkidə növbəti gözlənilir. Deməli, mənim deməyimlə o zəlzələnin baş verməsi arasında saat yarım fərq çəkmiş. Hələ mənə dedilər ki, bəs necə bilirsin? Dedim, xeyr, mən bunu bilmirdim ki, saat yarımdan sonra olacaq, 15 gündən sonra da ola bilərdi. Yəni, biraz da uzun, biraz da qısa. Qurban yetirmiş də hesab edir ki, yeraltı təkanların olacağını qabaqcadan dəqiq bilmək mümkün olmasa da, baş verəcək təbii fəlakətdən ən az itki ilə qurtulmaq insanların öz əlindədir. Bəs əhali necə? Buna hazırdırmı? Evdə yəni çıxaram çölə, qaçaram çölə. Evdə olsa yəqin ki, çıxarıq çölə də. Qapı içinə girərəm, dayanaram qapının içində. Yəni, gizlənərəm ya da qaçaram. Hara gizlənərsən? Partanın stolun altına. Ya da çünkülərdə gizlənərəm, çünki orada zəlzələ olanda ora dağılmır. Heç də yerimdən çıxmaram, qorxaram, dura bilmərəm.
Təbii ki, bununla bağlı maariflənməyə böyük ehtiyac var. Hər hansı fəlakət baş verərsə, insanların təşvişə düşmədən şüurlu şəkildə hərəkət etməsi zərəri minimuma indirər. Hazırda isə ölkəmizdə seismik hərəkətləri izləmək üçün 35 stansiya qurulub. Yerin altında baş verənlər gündəlik, hətta saat ba saat izlənilir. Sujeti izlədiniz. Sujetə dair fikirləriniz varsa bölüşə bilərsiniz. Düzü səsini yaxşı eşitmədim da, onu sujetə baxdım. Yəni, əsrə sizin fikirlərinizi söylədilər. Yəni, mən görürdüm ki, siz də elə eyni fikirdəsiniz. Ona görə təsirətlərinizi soruşdum. Mən bir şey öyrənmək istəyirəm. Bax, sujetdə də gördünüz və təqdim etdik ki, İsmayıllıda kütləvi şəkildə ilanların torpağın üzünə çıxması. Bu, bəzən insanlarda belə bir hal yaradır ki, görürsən, zəlzələ təhlükəsi mi olacaq? Ax, zəlzələni heyvanlar daha tez hiss edirlər. Bax, siz bununla bağlı nə deyə bilərsiniz? Mən də o xəbəri eşidəndən sonra belə bir fikrim oldu ki, yəqin zənzələ baş verəcək İsmayıllı rayonu arasında. Amma mən indi baxdım, bax, oktyabr, həmən o ilanların çıxması oktyabrın axırında deyəsən, 20-sində də hatta belə olmuşdu. Amma mən baxıram, oktyabrın 5-dən noyabrın 4-dünə qədər 9 zənzələ qeyd eləmişik. Magnitudası 3-dən böyük, ən böyük magnituda isə 4.5. Yəni, bunların 7-si Xəzər dənizində baş verib. Biri Qubada, biri isə İmişlidə. Ən güclüsü İmişlidə olub, ayın 16-sında, oktyabrın 16-sında 4.5 magnitudalı, yəni maksimum 9 olur. Yəni ki, görürük ki, bunlar əsasən bir gün oktyabr, noyabr üçün aktivlik Xəzər dənizindədir, bir də Azərbaycanın şərq hissəsində. Yəni, İsmayıllıda aktivlik yoxdur. Yəni, bu ilanların zəlzələyə heç bir dəfə yox. Bəli, adətən mən eşitmişəm ki, ilanlar zəlzələdən çox qısa müddət əvvəl. Yəni, ilanlar görünəndən bir 5-6 saat sonra zəlzələ baş verir. Amma ilanlar görünüb, amma İsmayıllıda zəlzələ baş verməyir. Zəlzələ baş verib Xəzər dənizində, Qubada, İmişlidə. Amma ümumiyyətlə, sujetdə də qeyd olundu qurban getirmişli tərəfindən ki, həmin Şamaxı İsmayıllı zonası ən aktiv seismik zonadır və burada demək olar ki, hər gün az da olsa yeraltı təkanlar üzrünü göstərir. Bəli, 3-dən kiçik ola bilsin ki, olur. O cümlədən də Xəzər. Xəzər dənizi də aktivdir. Yəni ki, Azərbaycanın bütün ərazisi 10 ballıq zonadır. Azərbaycan... Deməli, böyük bir seismik zonanın içərisində yerləşən kiçik bir ərazidir. Belə deyək, yəni çox rayon-rayon bölməyə ehtiyac yoxdur. Və Azərbaycanın hər yeri elə aktivdir. Və hər saniyə, hər dəqiqə zəlzələ olur. Və hər saniyə, hər dəqiqə zəlzələ olur deyirsiniz. Yaxın vaxtlarda belə bir təhlükəli vəziyyət özünü göstərirmi? Təhlükəli yoxdur. Yaxın vaxtlarda, oktyabr ayının olansında ən böyük zəlzələ İmişlidə olub, magnitudası 4.5. Yəni, gələcək üçün hansısa təhlükəli bir vəziyyəti müşahidə etmək mümkündür mü? Yox, xüsusi elə bir əlamət müşahidə eləmirik. Amma hər dəqiqə Azərbaycanda hər saniyə zəlzələ baş verə bilər, güclüsü də ola bilər. Amma adətən güclü, dağılıcı zəlzələr 50 ildən, 100 ildən, 150 ildən biri olur. Məsələn, yaxın keçmişdə Şəki və Zaqatalada zəlzələr yaşandı. Bu zəlzələrdən öncədən hər hansısa bir məqam üzə çıxarılmışdı mı? Yəni, öncədən hiss olunurdu mu ki, burada zəlzələ olacaq? Dəqiq yox. Ümumiyyətlə, hiss olunurdu ki, orada maqnit sahəsində, qravitasiya sahəsində dəyişmələr gedir. Yeraltı suların tərkibində dəyişmələr gedir. Amma bilirsiniz, bu metodikalar bizdə çoxdan bu müşahidələr aparılır və öyrənilməyə çalışır. Amma elə bir nəticə yoxdur ki, deyək ki, artıq proqnoz hazırdır, biz cəmiyyətə, dövlətə xəbər verə bilərik ki, hələ o səviyyəyə gəlib çatmamışıq. Yəni, dəqiq ayın tarixi lazımdır, saati lazımdır və koordinatlar lazımdır ki, harada və nə qədər. Bu üç sualın dəqiq cavabı. Yoxsa adamlara deyək ki, bəs 2 ay ərzində Şəkidə zəlzələ gözləndi. Bu cəmatı, bəlkə heç zəlzələ olmadı, dəqiq də olsa metodika. Bu cəmatı 2 ay... Həm də ki, bu 2 ay nə vaxt olacağı da heç məlum deyil. Bəli, da, ayın tarixi məlum deyil. Bu 2 ay cəmat niyə narahat olsun? Əndişədə olsun. Həm də heç düşünmürəm ki, o 2 ay əvvəl cəmat proqnoz edildikdə, kimsə 2 ay müddətində evini tərk edib haradasa yaşayacaq və yaşamayacaq. Həmin yaşadığı ərazidə, həmin o 2 ay ərzində zəlzələ olacaq, yoxsa olmayacaq. Doğrudan da bu bir qədər qeyri-dəqiq məlumatdır. Amma kəş ki, əvvəlcədən bunları dəqiqləşdirmək mümkün olardı. Baxın, mənə maraqlıdır. Keçmişlə müqayisədə, əvvəlki onilliklərlə müqayisədə, bu son müddət ərzində elmə, zəlzələ ilə bağlı hansı yeniliklər məlum olub? Nə kimi inkişaf var burada? Hər hansı
hansısa bir yeni cihazlar mı, yeni metodlar mı tətbiq oldun mu ki, heç olmasa bir qədər də olsa dəqiqliyi olsun və yaxud da hansısa tələfatın qarşısına alınması üçün və s. kimi prognozlar dəqiqləşdirilsin? Belə yeniliklər var elmdə? Var. Ümumiyyətlə, bu sahədə texniki təcrübə yaxşılaşıb son vaxtlar, xüsusən müstəqillik dövründən sonra. Sovet biz bu işlərə 79-cu illərdən başlamışıq. 77, 78, 79. Amma o vaxt Sovet dövrü idi və müasir cihazlar, bizə lazım olan cihazlar o səviyyədə istehsal olunmurdu. Xaricdən də almaq o siyasi bir zat sayılırdı. Amma indi istədiyimiz cihazları, istədiyimiz avadanlığı ala bilirik. Və bu cəhətdən bizim müasir cihazlarımız var və Azərbaycan ərazisində unikal seismometrik bir poligon var. Yəni 35 rəqəmsal seismik stansiyamız var. Nə gözəl. Hə, yəni ki, bunlar imkan verir ki, zəlzələni dəqiq qeyd edək və həm də proqnoz istiqamətində, həm də yerin Azərbaycan ərazisinin tomoqrafiyası, seismik tomoqrafiyasını eləmək mümkündür. Neft-qaz axtarışı cəhətdən bu, yəni ki, vacibdir. Aydındır. Ümumiyyətlə, nəinki zəlzələlər, digər təbii fəlakətlərin də qarşısını almaq təəssüf ki, günümüz üçün mümkün deyil. Bax, bu hələ də zamanın, belə deyim ki, bacarmadığı bir məsələdir. Ancaq, bəlkə də kim bilir, bəlkə də yaxın bir neçə il ərzində bu problemi də aradan qaldırarıq və öncədən zəlzələ təhlükəsi xəbərdarlığı oluna bilər. Ümumiyyətlə, tarixə nəzər salsaq, ən dəhşətli zəlzələr Azərbaycan tarixində nə vaxtlarda yaşanılıb? Bunları tamaşaçıların diqqətinə çatdırmaq olarmı? İstəsəz, sudan içə bilərsiniz. Sağ olun. Ən güclü zəlzələ bu 11-ci əsrdə olub Gəncədə və onun nəticəsində deməli, Göygöl əmələ gəlib. Sonra Şamaxı zəlzələr olub 19-cu əsrin əvvəllərində, 20-ci əsrin əvvəlində ən dəhşətli zəlzələlər bunlardır. Aydın da. Hələ ki, ondan sonra belə bir dəhşətli zəlzələlər yaşamayıb, arzu edək ki, elə yaşanmasında. Çünki istənilən halda bu geniş bir fəlakətdir və bunun qarşısını almaqda hələ ki, elm acizdir. Eyni zamanda da digər məsələlər var ki, insanlar da bu zəlzələ xofundan illərlə, bəlkə də ayıla bilmirlər. Elə biraz əvvəl sujetdə təqdim etdi, canlı efir vaxtı bizdə zəlzələlər müşahid olunmuşdu və mən yadıma gəlir 2012-ci ildə elə mən canlı efirdə olan zaman kiçik bir təkan özünü göstərmişdi. Bu hiss olunmuşdu hətta canlı efirdə. Eyni zamanda günə doğrunun efirində Sevda canlı efir zamanı həmin zəlzələ hadisəsini yaşadı və digər hallar da özünü göstərdi. Zəlzələ baş verdikdə isə əsas məsələ insanın rahat olması və belə deyim ki, düzgün çıxış yolları tapması. Bəziləri özünü hətta o qədər panik vəziyyətə gəlib düşür ki, özünü götürür qapıdan atır, pəncərdən atır və zəlzələdən ölməyəcəkdirsə, həmin travmalardan həyatını, dünyasını dəyişir. Bax, bu məsələlər olmasın deyə yaxşı olar ki, insanlar düzgün metodlardan istifadə etsinlər. Zəlzələ zamanı ümumiyyətlə düzgün qorunmaq üçün insanlara nə məsləhət verə bilərsiniz zəlzələdən qorunmaq üçün? Birinci, evləri yaxşı, möhkəm tikmək lazımdır. Yəni ki, zəlzələ zonu. Məsələn, Azərbaycanda 5 mərtəbədən yuxarı evlərin tikilməsi şəxsən mənim ürəyimcə deyil, indi tikillər. Amma fərdi ev tikəndə 2 mərtəbə, 3 mərtəbədə tikmək olar. Bu şərtdən ki, dəmir beton karkas qəfəsinin içərisində olsun, keyfiyyətdə olsun. Evlər sığortalanmalıdır, əmlak sığortalanmalıdır ki, məcburi, icbari sığorta var. Heç olmasa, zəlzələdən sonra dağıntı zədə olanda gedib yardım almaq mümkün olsun. Sonra zəlzələ baş verən zaman birinci mərtəbədə olanlar qaçmağa çalışa bilərlər. Əgər ikinci, üçüncü mərtəbədədirlərsə, sadəcə... Təhlükədən düşmək bu təhlükəli olur. Təhlükəlidir, yəni ki... Bir yer seçib dayanmaq lazımdır, hündür predmetlərdən uzaqlaşmaq lazımdır. Çarpayının altı, stolun altı belə gizlənmək olar. Uşaq da dedi ki, mən gizlənirəm partanın altında, bu düzgündür. Ancaq təkan belə, dayanandan sonra həmin ərazini tərk etmək olar. Bəli, təkan dayanandan sonra, amma birinci mərtəbədə çıxmağa çalışmaq olar. Birinci mərtəbədədirsə insan çıxmağa. Amma insan instinktlə hərəkətləyir də. Görürsən, 5-ci mərtəbədə də istəyir ki, harada qaçsın. Heç çıxsın açıqlığa. Bəli, bəli.
Bunu indi demək asandır, amma yerinə yetirmək çətindir. Bir sözlə, zəlzələdən danışdıq. Bəlkə də çoxlarının ürəyinə indi xov düşə bilər ki, görəsən zəlzələ təhlükəsi mi var və s. İndi siz son olaraq tamaşaçılara fikirlərinizi söyləyə bilərsiniz ki, yaxın vaxtlarda belə bir qorxulu təhlükə hələ ki müşahidə edilmir. Amma yox, mən onu da deyə bilmərəm. Nə vaxtsa baş verəcəyini də deyə bilmərəm. Onu deyə bilmərəm. Mən tamaşaçılara deyərim ki, hələ öz işində olsun. Yəni ki, oturub indi zəlzələ olar, sonra zəlzələ olar, mən nə edirəm? Onsuz da problemlər çoxdur. Zəlzələni dərd etməyib. Öz həyatımızı yaşayaq. Əgər proqnoz mümkün olarsa, hələ bir təhlükən, əlbəttə onu deyəcəklər. Amma hələlik proqnoz, bu hava proqnozu kimi. Belə bir proqnoz yoxdur ki, zəlzələ olacaq ya, olmayacaq. Bəli, dəqiq, bəli. Yox. Hər halda mən nə qədər çalışdımsa ki, qonağımız müsbət söz söyləsin, hər halda o söz müsbət söyləmədi. Amma dedi ki, bəli, mən sizi başa düşürəm, siz tamamilə haqlısınız. Yəni, belə bir halın baş verib verməyəcəyini hələ ki, mütəxəssislər söyləyə bilmirlər. Bizim bu mövzu ətrafında qonağımız Şəki Geofizika Rəsədxanasının müdiri Aydın Abbaslı idi. Təşəkkürümü bildirəm. Sağ ol. Çox sağ olun gəldiyiniz və suallarımızı cavablandırdığınız üçün. Bir sözlə, dünyada necədir, nə cürdür, mən bunu dəqiq deyə bilmərəm. Ancaq bizdə görünən odur ki, mütəxəssislər zəlzələdən əvvəlcədən heç vaxt proqnoz verə bilmirlər. Bu hələ ki, belədir. Elm nə zamansa inkişaf edəcək və bu proseslərin qabağı alınacaq, əvvəlcədən proqnoz veriləcək deyə gözləyəcəyimiz zaman ona qədər isə bizə qalan əllərimizi göyə qaldırıb Allaha dua etməkdir. Tək ki, Allah bizi də, dünyamız da, zəlzələdən də, vəlvələdən də qorusun. İstirahət gününüzün xoş davam etməsi arzusu ilə sağ olun, salamat qalın.